Ailə səhmlə bağlı maraqlı bir proqram var. Hansı ki, bu proqram bizə müəyyən mövzu sözlərini təqdim edir. Bir vaxt ki, siz ailə səhmlə bağlı ümumi söz lüğətini əldə edəyisiz. Yəni bitib tükənməsi yoxdur. Biri də var ki, sırf ə, mövzu məzusrə. Məsələn, burada ümumi söz lüğətidir. Burada isə məsələn education-la bağlıdır və ən lazımlı, hansı ki, istifadəsi mühüm olan bir də reklamlar var. Reklamlar imkan vermir ümumiyyətlə proqramlarda amma offline istifadə edə bilərsiniz. Ən lazımlı sözlər hansılardırsa onlar bizə təqdim edir. Məsələn burada təkcə sözlər deyil, həmçinin də necə deyim, ümumi lüğətlər də var. Həmçinin burada siz testlər eləyə bilərsiniz. Müəyyən testlər də var. Sərf sözləri yaxşı sure, yaxşı səviyyədə öyrənmək üçün. Yəni ona görə də bu proqramı məsləhət edirəm. Adını ekranda görürsüz. Yəni ən azından bir işimiz olanda, nə bilim vaxt tapanda belə bir proqramlar sizə kömək edə bilər ki, siz ə, bu proqramlar vasitəsilə ən azından ə, vaxtınızı boş yerə xərcləməyəsiz. Bu proqramlar vasitəsilə müəyyən bir sözləri öyrənirsiniz. Həm də bu proqram nə xoşuma gəldi, çünki mövzu ilə bağlı sözlərin sırf vaciblərini verir. Yəni yuxarıda da gördüyünüz kimi vacib sözlər, lazım sözlər siyahısıdır. Yəni yoxsa ə, belə ümumi olaraq 100, 200 dənə məsəl mövzulu sözü vermir ən lazım olan 5-10 seçir verir və sizə necə deyim həm yazıda həm də danışıqda istifadə edə biləcəyiniz sözləri təqdim edir.